kəşfiyyatçı olmuşam. Getmişik, verirlər. Verilində bayrağım benim, mən götürmüşəm. Barsaşmışam ora. Müharibə mən 19 yaşında getmişim. Məndəki əl pulemyotuydu. Komanda verdi ki, düşmən arxadan gəlir. Dedim, yoluşmamadım mənim, hərinə bilmirəm. Dedi, yaralanınca da sən dayan. Müharibədən sonra ailə qurdum. 35 növəm var. Çox rəsigələrim var, növələrim var. Çox razıyam. Çox, çox. Həddən artıq. Mənə maşın verib. Mənə nə istəmişəm verib.